Beləliklə Çin, Urumçi, Çin torpağına gəldik, çıxdıq. Yenə adi günlərdən biri, dünən harada qalmışdıq, sərhəddə qalmışdıq və biz artıq Çin tərəfə keçdik, neytral bölmədə, orada çəkiliş eləyə bilmədim. Bir-iki ilə çəkmişdim, sildirdilər və dedilər ki, keçmək üçün bunları eləməlisən. Belə dostlar, biz neytral zonadan geri qayıtmalı olduq. Demişdim ki, hədəf Çindir, heç olmasa Çinə çatın, bitirək, bir gün Çində qalaq. Ona görə də biz buradan qayıtmalı olduq. Çində qaydalar başqadır. Çində bildirdilər ki bizə, sizə bələdçi verməliyik günü 100 dollardan, dedim, Allah canı sağ olsun, razılaşmışdım. Sonra dedilər ki, 3000 dollar ödəniş olunmalıdır. Dedim, bu dolları qaytarasız, dedilər, yox, çıxanda qaytarmayacaq. Dedim, onsuz mənim hədəfim bura qədər idi də. Yəni, mən düşünürdüm, girim Çinə bir dairə vurum maşından, vizamız falan hər şey var. Dedi, yox, piyada girə bilərsən, ona görə piyada girməyin də yeri yoxdur. Biz Çinə artıq, mən bir müddət sonra təyyarə ilə gedərəm, amma hədəfimizi burada sonlandırırıq. Mən hədəf Çin demişdim və Çinə çatdım. Həqiqətən çatdım, 10 metr ayına Çindir. Və biz Bakıdan Finlandiya getdik, Finlandiyadan sonra geri döndük Litvaya. Litvadan da dedim ki, Çinə qədər gələcəm. Düz bura qədər 10.000 kilometr yol gəldim bura qədər Litvadan, Avropadan gəldim, İrandan keçmək istəyirdim, alınmadı və 10.000 kilometrin 450 kilometrini gəmi ilə Bakıdan Aktauya və 500 kilometrində Gürcüstandan Bakıya avtodaşıyıcı ilə gəldik, sərhəd bağlıdır deyə. Belə. Bu maceramız burada tamamlanır. Sizə təqribi 20 bölüm təqdim etdim. Siz tamaşaçılara təşəkkür edirəm. Var olun, çox minnətdarım. İzlədiniz serial kimi hər gün. Və biz burada bitiririk. İnşallah davam eləyəcəyik. Növbəti hədəfimiz Amerika olacaq. Sponsorlarımıza da təşəkkürlər. Bu Niva'ya da təşəkkürlər. Və mənimlə bu yolda qardaş kimi döyüşən Heydərə təşəkkürlər. Sağ olun. Hə, indi video bitmir ha, heç nə yerə getməyin, burada olun. İndi maşın harasa getməlidir, axı nəsə eləməliyik, B planı olmalıdır. Ani qərar verdim, düşündüm ki, bura bax, Azərbaycana maşınlar buradan gedir də. Eşədə məzən gələdim, Jetur Azərbaycana, dedi, Fərid Nəratovə sən yığacaqlar. Orxan adlı qardaş çıxdı, bax atdı, bu qazaq gəldi və maşını təhvil verdik burada. Niva, çox sağ ol hər şey üçün. Sonda oturacaq da sınmışdı, mostunda da indi problem yaranmışdı. Onsuz heç cür mümkün olmayacaqdır. Hələ bu qədər gəldik, böyük şeydir. Niva bizi bu tur çərçivəsində 20.000 kilometrə qədər gətirdi. Nivanı Azərbaycana sağ olsun bizə dəstək oldu. Jetur Azərbaycan, Elşad Əmi, Volt Avto və bizim maşını Azərbaycana avtodaşıyıcı ilə çatdıracaqlar. Görürsünüz, adam yerə hər yerdə adamı olsun, dostu tanış olsun. Burada da işi həll elədik, Nivana sağollaşdıq, bir yükümüz götürüldü. Və biz gedirik hara? Biz gedirik otelə. Oteldə 350 km bu tərəfdədir. Sağ olsun, baxa, bizi gətirdi Jetur Daşinqlə dayanacağa. 93-cü ilin bir dənə taksisidir, 6000 təngədən aparır. Bu, eynidir də bütün taksilər hər yerdə. Deyir, adamın var, heç kimi yox idi, 2 nəfər idi, bizdən sonra yığdı. Eyni bizim taksilər kimi, qardaş var, dayanmır, 3-2 motordur. Yəni, Audi'nin öz xəbəri yoxdur ki, bunların belə bir maşın modeli var. Yəni, yoxdur bu maşından. Çıxırıq, bir nəfər də götürür, Azərbaycan variantı, deyir, xanım da düşsün qabağa, deyir, mən ev yox, qabağda otursun, mən keçirəm arxaya və bir təhər gedirəm, maşının arxa şüşəsi də sınıq idi, külək gələ-gələ. Heydər biraz onunla dalaşır, çünki bizdən əlavə kimin təngəsiyir, deyir ki, sizi otelə aparmağa, deyir, amma bütün şəhəri gəzirmirsən, kişini düşürmirsən, onu aeroporta aparmırsan, dedim, ev yox, adam dörsün siz. Sən də elə dön, sağ ol. Yaxşınız yoxdur sizə, polisiniz də elə, sizdə elə. Həqiqətən, bir şey demirəm, evi yoxdur qardaşlarımız. İndi qardaşım pisi də olur, yaxşısı da olur. Gəldi, kəsin dəfə qaldığımız oteldə elə otaq tutduq və otaqda mənə bir qərar almalıydım. Mikailə zəng elədim Çindəki dostumuza. Gecə saat 4-dür, yatmadıq və bilet aldım. Səhər saat 6-ya bilet var idi. Çinin Urumçi şəhərinə gedirik. Görürsünüz, mən bitdi demədən bitməz. Və Urumçidən də Siyan şəhərinə gələcəyik. İndi hədəf Çin yox, Çin turu başlayır. Nivasız olacaq, amma inanıram ki, maraqlı olacaq. Heç biletin qiymətinə baxmadım, 1000 dollardan çox pul elədi. Dedim, alıram, gedək də, gedək. Mindi taksiyə, birbaşa gedirik, gedirik, kəşf eləməyə Çini. Dedim, ev yoxdur da, ora pul verməyəcəkdim. Hələ bu pulu bura xərcləyim və qəşən şəhərləri gəzim. Mişal dedi ki, gəl, Çində hər şey mənli idi. Allah var eləsin, Emission Corporation şirkəti var orada, müxtəlif işlərlə məşğuldur, avtomobil filan işləri də var və biz aeroporta gəlirik gözləmə zalına həmişə olduğu kimi və biz birinci Urumçiyə uçacağıq, tranzit olacaq, 5-6 saat orada
orada gözləyəcək, yatmadıq. Oteli də boş-boşuna tutduq. Mindik təyyarəyə, Almatadan ayrıldıq. Yəni problem də olmadı. Maşını saxlayıb çıxanda dedim birdən problem yaradarlar ki, maşından girmirsən, maşından çıx. Bunlarda belə qayda yoxdur. Gürcüstandakı kimidir. Beləliklə gedirik Orta Asiyanın İsveçrəsindən Urumçiyə gedirik, Uyğurların vətəninə. Kaş ki gedib gəzə bilərik oralara, gəzməyəcək. İndi gedirik Siyana gedəcək. Burada belə kabinələr görürük. Yatmamışıq deyə 1-2 saat orada yatırıq. Şəhərə çıxıram, sağa baxıram, sola baxıram və sizlə söhbət eləyirəm. Beləliklə Çin, Urumçi, Çin torpağına gəldik, çıxdıq. Niva qaldı sərhəddə. Belə Siyan şəhərinə gedəcək. Dostumuz Mikail bizi orada gözləyəcək. İndi 4 saat yarım gözləməmiz var. Gözləyə təyyarəmiz gəlsin və yolumuza davam eləyək. Hə, buraları biraz gəzirəm və deyirəm ki, düz qərar vermişəm. Həmin pulu xərcləyib sizə maraqlı videolar təqdim eləyəcəm. Yəni maşın onsuz gedə bilməyəcəydi. Ziyanın yarısından dönmək də bir xeyirdir. Bu çinlilər çox inkişaf eləyib. Yəni dəhşət. Burada su içməyə yerlər. Yəni hələ bura Urumçidir, hələ aşağı yerdir bura. Gör oralarda nələr var. İlk dəfədir Çindəyəm. Gözləmə zalında dayanırıq, kamera bizi görür, qapını açır. Hər şey elektrondur burada. Yəni nağd puldan demək olar ki, istifadə olunmur. Bizim bank kartları orada işləmir. Öz ödəmə sistemi var. Alipay var. Ondan da ödəyirlər və ikinci təyyarəyə 5 saat sonra mindi. Mindi mi bu təyyarə? Bura baxın, nənəmin bu başaltı üzü var idi, cehizi. Ondan eləyiblər. Bu nə daha? Elə bir paz avtobusuna keçirdilər üzünə. O oturacaqdan. Eybi yoxdur. Otururuq, gedirik. Yəni bugün Siyana çatacağım və Mikail də Siyana gələcək. Orada işimiz var. Orada bizi qarşılayacaq. Yemək yeri, yeməyin dadı, heç nə inanmırsınız. Ay ana, harda səni yeməklərin üçün darıxdım. Bu nə də? Bunların anaları belə yemək bişirir. Heylər, bu nə tər yeyir bura bax. Nə tər xoşuna gəlir. Biz heç nə yemirik, qalır, davam eləyirik və biz 3 saatdan sonra Siyan şəhərinə çatırıq. Bura Siyan şəhəridir, tarixi bir şəhərdir. Buranı gəzəcəyi, kəşf eləyəcəyi, inşallah növbəti vlogda saatlardır yatmırıq. Yox, bizi bu qarşılamır. Bizi Mikail qarşılamalıdır. Mikail də elə bir 2 saat gecikir, onu burada gözləyirik. Bunların marketlərinə gedirəm, Heydər sənin üçün alım, baxıram ora-bura. Qeyri-adi yeməklərlə hamısının dadına baxacaq. İrandan, qurbağadan da yeyərik. Bu gürcü xəncəlinə oxşayan bunların nəsə təamları var və baxıram, almağa bir şey tapmıram və mən nə alıram, belə bir manpazı konfet alıb. Bu da məzundur, bir məzun günüdür. Atasının qarşılamağa gəlib bu qardaş. Burada biraz da dincəlirik və nəhayət Mikail gəlir və bizi qarşılayır. Mikailin də dostu, Kamil də maşınla bütün əşyalarımızı yığırıq və biz gedirik qalacağımız otelə. Dostlar, sabahki vlog maraqlı olacaq, növbəti gün. Yəni, bir həftə az buradayam, bir həftə ərzində sizi fərqli vloglar gözləyir. Beləliklə, Siyan şəhərinə gəlib çatırıq dostlar. Şəhər nə gözəlliyində, həqiqətən küçələr burada genişdir, binalar, yollar, hər şey tərtəmiz. Və gedirik, burada saat 12-dir, heç kim küsədə yoxdur da, yəni biraz deyir, qoza şəhərdir ona görə. Otelimiz qəşəng, əla gəlib yerləşirik otelə, birazdan yemək yiyəcək, yemək sifarişi vermişik və burada adətdir, isti su ikram eləyirlər adama. Mən də gələm, final var, dedim, salama bilə çay eləyim lənə. Adətlər fərqlidir, hər şey inşallah vloglarda görəcək. Siz otelə girirəm, qəribə olub gəlir, hamamın içindəki əl-üzyan qapının ağzında. Olsun, olsun, əsas olsun. Və yemək yeri, yeməyimiz gəldi, qəşəng, Çin nemətləri, dəniz məhsulları, nə bilim, yeyirəm, biraz hər şey istiyotdur da, çörəyi də istiyotdur eləyiblər. Baxıram dadına, bu çaqqanaqlı, balıq qulağı. Ev yoxdur, sabahki vlogda ilan qurbağa yiyəcəm.